çəkil bu mənaya. Xoş gəldiniz bu dünyaya balalarım. Şadlıqlarım, sevinçlərim, bəlalarım. Siz gəldiniz, bilirsiniz neylədiniz? Oğlanıdım, məni ata eylədiniz. Siz gəldiniz, son qoydunuz dinçliyimə. Siz gəldiniz, nöqtə qoydunuz gəncliyimə. Gözəllərim, dəcəllərim, ay anamada nənə bəxş eləyən keçəllərim. Hara geçsəm, indi sizi düşünürəm. Hələ xırda, hələ balaca ömrümüzü düşünürəm. Hara geçsəm sizin üçün dən yığıram. Nə yığsam da, içimizə də tən yığıram. Deyirəm ki, bu Müşfiqin, bu Vüqarın, bu Mirzənin. Yazıq canım, heç demirəm, bu da mənim. O gün getdim, mən dükana iki köynək alıb gəldim. Xanımım dedi, ay Cabir, bu Vüqarın, bu Mirzənin. Zalim qızı, heç demədi, bu da sənin. Anam dedi, can ay bala, heç özünə baxmırsan sən. Sənə mən mi paltar alasıyam? Yazıq anam, neyləsin ki? Onlar mənim balamdırsa, axı, mən də onun balasıyam. Gözəllərim, dəcəllərim, ayanamada nənə bəxş eləyən keçəllərim. Vaxt olub ki, sizin üçün mən göylərdən enməmişəm. Vaxt olub ki, sizin üçün bir alçağın qarşısında dinməmişəm. Bax, indi bu ata əllərimlə toyumuzu edəcəyəm. Sonra sakit, sonra rahat, çiyninizdə bu dünyadan köçəcəyəm. Bu dünyadan köçəcəyəm. Diqqətinizə görə təşəkkür edirəm. Allah Cabir Noruza rəhmət eləsin. Gözəl şeirdir, mən də qəlbimə gəldi, istədim ki, elim zərmağan eləyim. Allahdan arz eləyirəm, hər biriniz bala toy görəsiniz. Bax, o dəcəllərin, o gözəllərin belə toyların inşallah qeyd eləyək. Bu gözəl bəyimizə də xoşbəxtlik arzulayaq.